Qırmızı orda. Alaska bizimdir yazısı olan pankartlar peyda olub. Bannerlərdən birinin fotosu sosial şəbəkələrdə Restorator Vladimir Vladvladimirov tərəfindən yerləşdirilib. Eyni bannerlər şəhərin müxtəlif yerlərində qoyulub. Yol boyu bannerləri görmək olar. Sosial şəbəkələrdə pankartları fotoşəkillər qəzəb doğurur. Vladimirovun qadağan olunmuş sosial şəbəkədəki yazısı altında hətta Yekaterinburğun keçmiş meri adı da qeyd olunmuş. Baş nazir banerləri kimin yerləşdirdiyinə aydınlıq gətirmək üçün şəhər memarlıq idarəsinə müraciət eliyib, idarədə bununla bağlı məlumatın olmadığı bildirilib. Lakin Sibir Media Telegram kanalının məlumatına görə banerlər Alyaskadakı Krasnoyarsk Trail ler zavodunun reklamı imişsəmdə, yəni sadəcə reklam mahiyyəti daşıyırmış. Çünki bundan əvvəl Dövlət Dumasının spikeri Vyacheslav Valadin Birləşmiş Ştatlara Alyaskanın Rusiyanın olduğunu xatırlatmışdı və bundan sonra xarici reklam şirkətləri də belə bir dırnaq arası vətənpərvər hərəkət etmək qərarına gəliblər.